Türkiyədə Bitlisdəki hərbi helikopter qəzasında daha bir nəfər həyatını itirib. Türkiyənin Milli Müdafiə Nazirliyindən verilən məlumata görə, həkimlərin cəhdlərinə baxmayaraq qəzada yaralanan hərbiçilərdən birinin həyatını xilas etmək mümkün olmayıb. Bununla da qəzada şəhid olan hərbiçilərin sayı 11-ə yüksəlib. Bundan başqa ölkənin Milli Müdafiə Naziri Ulüsis Akar hərbi helikopterin qaza uğramasının hava şəraitinin qəfil pisləşməsi ilə bağlı olduğunu açıqlayıb. Eyni zamanda nazir fakla bağlı istintaq araşdırmalarına olanacağını deyib